ağırdı. İllərcə adına tort bişirilib şam söndürdüyü balasın. Bugün ana axtarır, amma tapa bilmir. Biz bugün analar olaraq öz bacımızın yanında, mənəvi tərəfdən yanındayıq. Anam, bacım, biz səni tək qoymadıq. Amma yenə də sənin dərdini yüngülləşdirə bilmədik. Mən Allahdan şəhid ailələrinə səbir diləyirəm. Və bizim təsəllimiz odur ki, bizim bağlarımız İmam Hüseyn qonağıdır. Və dünya, ahirət, Allah Taala bizləri də onların şəfayətindən məhrum bıraxmasın. Hörmət edin şəhidlərə. Hörmət edin şəhidlərin məqamına. Deməyin şəhid məzarı. O şəhid məzarda neçə-neçə leylaların məcnun yatır. O şəhid, o məzarda neçə-neçə ananın parçalanan ürəyi yatır. O məzarda neçə-neçə kərəm, əslinin kərəmi, şirinin fərhadı yatır. Sadəcə şəhid məzarı deyib keçməyin. Çox hörmətlə yanaşın şəhid məzarlarına, şəhid adına. Və bilin ki, bir gün o hörmət etdiyiniz ad sizə də eyni dərəcədə şəfayət eləyəcək. Mən bir sözü də deyim, Cəlilabadda yaşayıram. Amma eşitmişəm, bu Alar kəndi şəhidinə çox böyük dəyər verir. Mən bu Alar kəndinin əhalisinə təşəkkür edirəm. Məktəblərə təşəkkür edirəm ki, tədbirləri unutmadan yerinə yetirirlər. Çox sağ olun.